Nəsimi rayon məhkəməsində Nurgün Motor Şirkətlər qrupunun rəhbərinin oğlu Nurxan Əliyevin məhkəmə prosesi keçirilib. Hakim Elman İsayevin sədirlik etdiyi iclasda qərar qəbul edilib. Qərara görə Nurxan Əliyev 15 gün müddətinə inzibati qaydada azadlıqdan məhrum edilib. Nurxan Əliyev polisə tabiçilik göstərmədiyinə görə bu cəzaya layiq görülüb. Qeyd edək ki, noyabrın 5-dən 6-sına keçən gecə Bakının Nəsimi rayonu ərazisində yol patrol xidmətinin əməkdaşları ilə avtomobil sahibi arasında insident baş verib. Infiniti markalı avtomobilin sərnişini Əliyev Nurxan Nuru oğlu yol ilə paralel hərəkət edən yol polisi avtomobilin əməkdaşlarını təhqir edib. Polisin saxla əmrinə tabi olmayan sürücü yalnız ikinci saxla əmrindən sonra avtomobilini dayandırıb.